Namizədliyi Yeni Azərbaycan Partiyası tərəfindən irəli sürülmüş İlham Əliyevin səlahiyyətli nümayəndəsi Əli Əhmədov. Buyurun Əli Əhmədov. Hörmətli televiziya tamaşaçıları, əziz seçicilərimiz, axşamınız xeyir olsun. Yəqin siz də mənim kimi iki gündür prezidentliyə namizəd Cəmil Həsənlinin şübhəli şəkildə vaxtından xeyli əvvəl pensiyaya çıxmasına əlaqədar ötən televiziya debatında qaldırılmış suala cavabı gözləməkdəsiniz. Bugün Cəmil Həsənli buradadır. Gəlin birlikdə onun cavabını gözləyin. Hələlik bu qədər. Sağ olun. Əli Əhmədov, sizin da müasir Müsavat Partiyası tərəfindən namizədliyi irəli sürülmüş Hafiz Hacıyev. Buyurun Hacıyev. Axşamınız xeyir, əziz seçicilərim. Dünən biz bu studiyada olarkən radio ilə çıxışımızda Dağlıq Qarabağ məsələsinin həllində müasir Müsavat Partiyasının konsepsiyasını irəli sürdük və Dağlıq Qarabağ hakimiyyətə gələcəyim təqdirdə 6 ay müddətində Dağlıq Qarabağ məsələsini həll edib 1 milyon qaşqınımızı öz dədəbat torpaqlarına qaytarılmasına necə dəlilər müəyyən məsələlər dedim. Burada bilirsiniz ki, Azərbaycanda bugün son vaxtlar çox güclü bir ordu yaranıbdır. Bu ordunun biraz da gücləndirib Dağlıq Qarabağı yox, hətta oradan vaxtilə bizi dədə-baba torpaqlarımızdan qovduğu Göyçə, Zəngəzur və İrəvana qədər biz bu torpaqları almağa qadirik. Gəlin görək, içimizdə olan prezidentdən namizədlərin bəziləri bunu istəyirlərmi? Qətiyyən istəmirlər. Bugün Dağlıq Qarabağı həll etmək məqamında bizim içimizdə olan bəzi dırnaq arası milli qəhrəmanlar, milli satqınlar başlayırlar özlərinin himayədarlıq etdiyi xarici dövlətlərə danışlar verməyə. Mən dünənləri çox buradan çıxandan sonra partiyanın qərargahına getdim və gedəndən sonra baxdım ki, bu satqınlar bir şurası yaranıbdır Azərbaycanda. Hansı hakimiyyətdən qovulan hamısı oradadır. Azərbaycana nə qədər xəyanət edən insanlar var, hamısı orada yerləşib. Bugün dünənləri partiyamızın qabağına Qarabağ məsələsini, həllələmə konsepsiyasını açdığı mərhələdə bir qrup, bu Satqınlar Şurasının ofisindən bizim ofisin arasında çox qısa məsafə var. Bir qrupu göndəriblər. Hafiz Hacıyev, sən televizorda bizim namizədliyimizə, prezidentliyə namizədi Cəmil Həsənlini təhqir edin. Nəyini mən təhqir edim? Cəmil Həsənli əslində məni bizi təhqir eləmişdi. Cəmil Həsənli əslində burada bizdən oturmağa özünü ağır bilmişdi. Cəmil müəllim, yığışdırın o Azadlıq qəzetinin ermənilərin maliyyəsindən axşama tənə mənə söydürsən. Niyə bugün mənə söydürsən? Mən şeylərin, ingilislərin qudası zatı öyləm ki. Mən Azərbaycandan milli maraqlara xidmət edən insanam. Sənin orada bir dənə Kərimov Əli kimi şəxsiyyətsizin oturubdur. Qəmbərov sən kimi oğlunu, niqodunu eləyib 3 ayda Azərbaycan gəncliyini gətirib başını pozan insan oturubdur. Sən niyə gəlirsən buraya? Mən sənə dedim, o dəfə dedim, prezident seçiləcəm, mən olacam. Sən heç olmazsa bir kafedraya müdür qoymaq istəyirdim ki, mən orada yazırsan, yev başını girəliyəsən. Nə istə göndərirsən mənim üstümə sən o cəmatı? Yığışdırın özünüzü, canınızı sizi məhv eləyərəm. Siz məni məhv eləyənməzsiniz. Mənim arxamda Azərbaycan xalqı durur, 4 milyon yarım qərb Azərbaycanı durur. Sizin kimi satqınların arxasında sizin qudalarınız ingilislər durur. O da bizim qızımızdır. Sənin qızın da mən xətiri çox istəyirəm. Mən sənin ingilisə verirsəm. O ingilisin tapşırığınla burada Azərbaycanda siz inqilab eləmək istəyirsiniz. Onu görəməyəşdiniz, yığışdırın hamınız özünüzü. Biri də mənim sol tərəfimdə oturub durur burada. Agentin biridir, danışır, durur, cırır, gedir. Niyə cırırsınız, oturub məndən üzbəyüz? Hani kaçırsınız? Hani sizin o sapkın Qəmbərovsa? Hani Elçi Bey'e zehir verip öldüren Kerimov Ali kimi şəxsiyyətsiz? Ailesini London'da koy, gəlib burada Azərbaycanda devlet çevriş eləməkdir. Onu siz görəm, mən gəlləm hakimiyyətə. Mən fikirləşdim, sizə hörmət eləyəm. Amma sizin hamınızı belə geçsəniz, hamınız mənim vaxtımda damda oturaşdınız. Bir humanist prezidentin əli gəlib siz düşübsünüz əhətəsinə. İlham Əliyev bu qədər demokrat oldu, humanist oldu, hamınız yüz alıbsınız. Yığışdırın özünüzü, mən söhbətimi dayandırıb, sizin danışacağım indi. Cəmil Həsənli. Buyurun Cəmil. Hörmətli seçicilər, xoş gördük sizi. Bizim ikinci görüşümüzdür. Mənim Milli Şuranın namizədi kimi sentyabr ayının 22-sində gündüz saat 4-də deməli bir mitingim olacaq. Keçmiş Qələbə Kinoteatrının arxasında stadion var orada. Mən bütün vətəndaşlarımızı, tələbələri, gəncləri, inanclı insanları, pensiyaçıların hamısını ora çağırıram. Əli müəllim sual vermişdi, mən Zərifə Əliyev adına avtomologiya mərkəzinin mənim haqqımda olan tibbi rəyin qoyuram bura, istəsə gəlib tanış ola bilər. Sağ olun, vaxtımı saxlayıram. Cəmil 20 ildən artıqdır ki, Yeni Azərbaycan Partiyası bizim ölkəmizdə kriminal bir hakimiyyət yaradıb, bir korrupsiya bataqlığı yaradıb, mən kür və zəqatala məsələsinə toxundum. 1 milyard 69 milyon vəsait ayrılıb bu fəlakətdən qurtarmaqdan ötürü. Yer gəlmişkən Van zəlzələsindən sonra Türkiyə bütün Vanı və Van şəhərin 392 milyon manata bərpa elədi.
ekspert yoxlamalarından sonra məlum oldu ki, ayrılan vəsaitlərin 65-70% yeyilibdir. Ona görə də xalqın fəlakətləri üzərində gəlir götürən adamları öz əməllərindən utanmalıdır. Eyni zamanda mən İlham Əliyevin 3-cü müddətə prezident seçkilərinə qatılması ilə bağlı bir kəlmə demək istəyirəm. İlham Əliyevin 3-cü dəfə prezidentliyə qatılmasına qanun icazə vermir. Bu antikonstitusiyondur. Seçki məcəlləsi buna yol vermir. Çünki mövcud konstitusiyaya görə İlham Əliyev 2 dəfə prezident seçilib, konstitusiya and içib. Yalnız 2-ci dəfədən sonra referendum keçirilib. Həmin referendumun İlham Əliyevə heç bir adiyyəti yoxdur. Daha sonra İlham Əliyevin namizədliyi ləğv edilməlidir. Nəyə görə? Seçki məcəlləsinə və əsasnamiyə görə gəlirlər haqqında deklarasiya verilməlidir. Prezident olan, prezident olmaq istəyən adamlar şəffaf olmalıdırlar. Mərkəz Seçki Komissiyası açıqlasın ki, kim nə deklarasiya verib? Və mənə məlum olan odur ki, məndən başqa həyat yoldaşlarının gəlirləri barədə heç kəs deklarasiya verməyibdir. Və deməli, həmin deklarasiya ilk növbədə İlham Əliyevə aiddir. Çünki qanunda göstərilir ki, nikah müddətində ər-arvadın birgə qazandığı vəsaitlər onların birgə mülkiyyətidir. Bu olsa, biz görərik ki, Dubaydan Virgin adalarına qədər, Malaziyadan Qətərə qədər olan bütün dünyanı bürülmüş Əliyev ailəsinin şirkətləri barədə deməli, hansı sənədlər ortaya çıxar. Bir də seçki qanunun cənab İlham Əliyev pozub, təbliğata start vermədən televiziyalarda təbliğat aparır. Bu səbəblərə görə onun namizədliyi ləğv olunmalıdır. Saxlayıram vaxtımı. Cəmil Həsənəlinin qətinə çatdırmaq istəyirəm ki, korrupsiya və talançılığa görə ar olmalı, ar etməli, utanmalı bir insan varsa, o da yəqin ki, Cəmil Həsənəli olmalıdır. Çünki 20 il bundan əvvəl hakimiyyətdə təmsil olunarkən Azərbaycanın iqtisadiyyatını dağıdan, talan eləyən, ölkəni viran qoyan, Azərbaycanı bankrot vəziyyətinə salan sizin hakimiyyətiniz idi. Dağıtmaq nə mümkün idisə dağıtdınız, satmaq nə mümkün idisə satdınız. Talan eləmək nə mümkün idisə və nə qədər mümkün idisə etdiniz. Azərbaycanın xəzinəsini boşaltdınız. Yeganə dünyada yəqin ki, dövlətdir ki, Azərbaycan o zaman büdcəsiz işlədi. Çünki büdcəni formalaşdıra bilmədiniz. Çünki hər şeyi dağıtmışdınız. Və hər şeyi dağıdıb yerlə yeksan eləyəndən sonra, ölkəni virana qoyandan sonra, əmnamanlığı pozandan sonra hər şeyi qoyub qaçdınız. Çünki hər şeyi dağıtmışdınız. Hər şeyi məhv eləmişdiniz, hər şeyi mənimsəmişdiniz. Və sizdən Heydər Əliyev dağılmış bir Azərbaycanı təhvil aldı və bugünkü Azərbaycana gətirdi, çıxartdı. Siz bunu qeymətləndirə bilməzsiniz. Sizin istəyiniz yenə ondan ibarətdir ki, gələsiniz, Azərbaycanın indi formalaşan büdcəsini dağıdasınız, yaranmış iqtisadiyyatını dağıdasınız, Azərbaycanın inkişafının qarşısını alasınız, insanların rifahının, əmnamanlığın pozasınız. Sabitliyə, əmnamanlığa yenə də bir bomba qoyasınız və Azərbaycanda hər bir insanın sabitliyi pozulsun. Siz bunu istəyirsiniz. Ona görə də kimin olsa da sizin və şəxsin sizin prezidentliyə namizəd kimi korrupsiyadan da, talançılıqdan danışmağa heç bir mənəvi haqqınız yoxdur. Ən azından mənəvi haqqınız yoxdur. Digər haqlarınız isə mən demirəm, sualıma isə cavab verə bilmirsiniz. Fırlaqçı elə sizsiniz ki, imkan düşən kimi çox müxtəlif yollarla özünüzə imtiyazlar qazanırsınız. Bu qədər hələlik. Əli Əhmədov, sizin bir... Hamzət Hafiz Hacıyev. Bəzən mənim abonentlərim də deyir ki, Hafiz bəy belə danışdı. Mən necə danışmayım? Necə dözüm? Mən ikiyüzlülüyü sevmirəm. Cəmil müəllim bugün burada deyir, Həsənov Cəmil. Niyə soruşmursan ki, Kərimov Əli, neçə ildir sənin ailən Londonda o villada nə ilə yaşayır? Niyə soruşmursan? Niyə soruşmursan ki, dünən sənə Robert Köçəryanın əmisi oğlu Manukar Köçəryan zəng edib, nə deyibdi sizə? Nə deyib? Onu niyə açmışam bu xalqa? Niyə demişsiniz siz? Nə qədər bu xalqa xəyanət elədiniz? Elçi bəyə xəyanət elədiniz, Kərimov Əlinin evində aşın içində zəhər verdiniz, öldürdünüz. Bakı şəhər prokuroru cinayət işi qaldırıbdır, bugün hakimiyyət nümayəndəsi burada oturubdur. Sizin hakimiyyətdə olanlar da satqındır. Niyə tədbir görmürlər bu satqına, bu əxlaqsıza? Hafiz Hacıyev, mən bir daha seçki məcəlləsinin 88-ci maddəsini xatırladım. Hansı hesaba bu gün o villalarda yaşayır? Yaxşı, bunu niyə demirsiniz? Mən, Cəmil müəllim, sizə bir də xəbərdarlıq edirəm. Bütün bu proseslərim, bütün qəzet yazır ki,
London'dan falan şey yazdılar. Ne yazdılar? Bunu yazan kimdi? Benim hürmetli dostlarım burada deyir ki, bunu kohumları da oradan o şeyleri azıb göndərər. Kerim Ovalı'nın oğlu özü kimi gedib barlarda 100 tane oyunlardan çıxır. Özünə oxşardı. Değil, təbii o dövlətin bağlı o cür məsələlərə gedirlər. Cəmil Həsənov Cəmil burada başlayıb bizə dərs öyrədir. Siz də prezident olur ki, sənin o satqın Qəmbərov Hüseynə Kerim Ovalı şəxsiyyətlər gəlsin buraya. Mənlə də mənəm prezident. Azərbaycanın bu cəhvəki prezidenti mən olacağım. Sizə qanun duracağım. Sizə Azərbaycanla sülh edəcəm. Görəşdiniz. Danışacağım sonra. Buyurun. Əli Əhmədovun qaldırdığı o 2000-i mən sənədin gətirdim. Mən soruşmaq istəyirəm, Əli Əhmədov, İlham Əliyevin bu ölkədən çıxartdığı 48 milyardın kağızını gətirib, 75 milyon Dubai mülklərinin kağızını gətirib, New York məhkəməsinin təsdiq elədiyi şəxsən İlham Əliyevin aldığı rüşvətin kağızını gətirib, dünyanın müxtəlif ölkələrində Əliyev ailəsinin bu ölkədən oğurlayıb çıxartdığı mülklərin, vəsaitlərin, maliyyə vəsaitlərin kağızını gətirib, əgər o gətirməyibsə, mən onların hamısını gətirmişəm, bank hesabları ilə birlikdə gətirmişəm. Burada bilirsiniz, mən tarixçiyəm, Azərbaycanda heç vaxt belə bir hakimiyyət olmayıb ki, indiki qədər çirkəbə batsın. Azərbaycanda heç vaxt elə bir dövr olmayıb ki, bu qədər səviyyəsiz, intelleksiz, mədəniyyətdən və mənəviyyətdən uzaq adamlar eyni hakimiyyətdə təmsil olunsunlar. Burada deməli, burada söhbət nədən gedir? Bilirsən, hörmətli aparıcı, siz riayət edin. Başqasının təşviqatı üçün ayrılmış ödəniş devri vaxtından istifadə etməyiz. Mənim vaxtımı saxlayın, mənim vaxtımı saxlayın. Saxlayın mənim vaxtımı. Hafiz Hacıyev, xahiş edirəm, dayandırılır. Cəmil Həsənli, sizin vaxtınız dayandırılır. Hafiz Hacıyev. Mənim 25 saniyə vaxtımı əlavə elə. Hafiz Hacıyev imkan verməyib mənə. Hafiz Hacıyev. Hafiz Hacıyev. Vaxtınızı xahiş edirəm, əlavə elə. Hafiz Hacıyev. Sən get cinayətkar bir şey. Hafiz Hacıyev. Hafiz Hacıyev. Mən xahiş edirəm. Birbirimizə hörmət edin yanaşaq biz. O da hörmətlə yanaşır. Biz tamaşaçıya hörmətlə yanaşaq. Yara salmasınlar. Biz tamaşaçıya və qanuna hörmət etməliyik. Seçki məcəlləsi var. Hafiz Hacıyev. Mənlərin söhbətlərini burada aparmasınlar. Dünya bax. Hafiz Hacıyev, siz ödənişsiz təşviqatdan artıq istifadə etmişsiniz. Xahiş edirəm. Növbədə setkada digər verilişlər var. Biz həmin verilişləri saatına girə bilmərik. Xahiş edirəm, siz nəzərə alasınız. Mənim vaxtımı xahiş edirəm, əlavə elə. 25 saniyə mənim vaxtım gedib. İmkan verməyin mənə. Vaxtını xeyr, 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 xeyr. Hafiz Hacıyev mənə imkan vermədi danışmağa. Mənim vaxtımı əlavə eləyir. Mənim hələ bir gedir artıq mənim vaxtım da gedir. Əlavə eləyir mənim vaxtımı. Siz vaxtınızdan istifadə eləyirsiniz, ona görə gedir. Cəmilə sən. İlham Əliyev Hafiz Hacıyev düşüncəsində, əxlaqında və mənəviyyətində adamdır ki, bunu bura göndərməklə xalqa vurur. Hafiz Hacıyev. Hafiz Hacıyev. Hafiz Hacıyev. Hafiz Hacıyev. Mən xahiş edirəm. Mən xahiş edirəm, nəzərə alasınız. Artıq siz ödənişli təşviqatlar istifadə etdiniz və xahiş edirəm, çıxardasınız bunu. Xahiş edirəm. Hafiz Hacıyev, siz efirimizi, dərin masamızı pozursunuz. Xahiş edirəm. Mənim vaxtımı əlavə elə, xahiş edirəm, aparıcı. Mən bu vaxtı sizdən alacağam onsuz da. Mənim vaxtımı əlavə edin. Hafiz Hacıyev. Mən xahiş edirəm, Hafiz Hacıyev, siz studiyadan mənim qızımın günahı bir ingilisə ərə gedib, bir xristiyanı müsəlman etməkdir. İlham Əliyevin qızları kimi bu ölkədən oğurluq eləmək. Xahiş edirəm, Cəmil Həsənli. Ayıb olsun siz üçün. Təşviqatı, təşviqat seçki məcəlləsi. Bank hesablarıdır. Təkid edirəm. Görün bu qız uşaqların oğurluq eləmək. Xahiş edirəm. Azərbaycan mənəviyyətinin qızı. Siz prezidentiyə namizədsiniz. Mən onların hamısının bank hesablarını gətirir. Prezidentiyə namizədsiniz. Siz prezidentiyə namizəd adamların bu cür çıxışını, tamaşası necə qarşılayar? Getsin, getsin, getsin. Hemen. Hayat Cəmil, Cəmil Həsənli, seçki məcəlləsinin 88-ci maddəsini mən bir daha sizin nəzərinizə çatdırıram ki, su istifadə hallarına yol verməmək sizi çağırır. Yeni Azərbaycan Partiyası topuğuna qədər, İlham Əliyev hökuməti dizinə qədər, şəxsən İlham Əliyev xırtdəyinə qədər korrupsiyanın içindədir. Bunun fərq, bundan utanın. Görün siz bu milləti nə görə salmışsınız? Cəmil, İlham Əliyev dövlətin başçısı ölkənin prezidentidir. Sən bu dövlətin vətəndaşısan. Sənin ləyaqətin elə ona qədər çatırsan dövlətin başçısı haqqında bu qədər danışırsan. Sən iki həftədə səninlə qaracaqdır. Cəmil, Hafiz Hacıyev. Hafiz Hacıyev. Yaxşı. Cəmil Həsənli, sizin artıq ödəniş təşviqatı üçün ayrılmış evir vaxtınız. Hafiz Hacıyev, hər ikiniz xahiş edirəm.
Tərkəsi xidmətindən hər iki. Mənim haqqım yoxdur. Mənim namizədim. Kocanı siz verdiniz. Həllə Hilyam Əliyevin ailəsi xətalı. Hər kəsin prezidentdən namizədi. Mənim vicdanım yoxdur. Sadəlimsiz də studiyaya təqdim. Biz hər kimi şəxsi adamlarla mən burada oturmaq istəmirəm. Sənin kimi Sənin rəhbərin gəlsin buraya, Kərim Ovalı kimi pedok gəlsin. Həfsəlciyəm, tamaşaçıya bu qədər hörmətsiz olmaz. Mənim vaxtımı xahiş elə bərpa elə. Cəmil müəllim, siz vaxtınızdan tamamilə istifadə etdiniz. Xeyr, mən vaxtımdan istifadə eləmişəm. Mənim vaxtımı bərpa eləyəm. Bərabər danışmışsınız və heç kimlə bərabər danışmamışam. Məni burada qoymaya bilər danışmağa. Mənim vaxtımı bərpa eləyəm. Cəmil Əzəli, siz danışan vaxtı kimə söz verirsiniz? Mən onun da saniyələrinə salib. Kimə söz verirsiniz? Mən danışacağam. Mənim vaxtımı bərpa elə. Mənim vaxtımı bərpa elə. Siz artıq öz vaxtınızdan mən istifadə eləmə artıq istifadə etmisiniz. Vaxtınız bitdi. Vaxtınız bitdi. Xahiş edirəm. Ödənişli təşviqat üçün ayrı bir şey ödənişsiz. Bax. Burada sakitliyi təmin edin. Mən sakitliyə sizi rəyət eləməyə dəvət etmişəm. Qeydə alınmış prezidentin namizəd İlham Əliyevin səlahiyyət nümayəndəsi Əli Əhmədov. 54 saniyə vaxtınız qalıb. Buyurun. Mən çox təəssüf edirəm. Mənim vaxtımı dayandırın. Səsini kəsin sonra danışacağam. Dayandırın mənim vaxtı. Vaxtı saxlayın. Cəmil Həsənli. Xahiş edirəm bunu buradan çıxarın. Siz prezidentin namizədsiniz. Mənim vaxtımı ver. Mən səndən ayrı bir şey istəmirəm. Öz haqqımı siz verin. Siz vaxtından istifadə edib. Mən vaxtını necə hesablaya bilərəm? Eləməmişəm. Görmədim burada bir həngam olası. Eləməmişəm. Mənim vaxtımı ver. Mənim dəqiqə yarım vaxtımı yaparmışsınız. Eləməmişəm vaxtımdan. Cəmil müəllim, bəyək 25 saniyə indi isə... Sən heç cavan adamsan, utanmırsan, bu həngamları orada yaradırsan. Qoymayın məni danışmağa, ver mənim vaxtımı. Qoy, televiziya göstərsin və Azərbaycan xalqı bunun ləyaqətini və şərəfini yaxşı bilsin. Şərəfsiz özünsən, şərəfsiz özünsən. Cəmil Həsənli. Sinus Təbrizi sizə deyil. Cəmil Həsənli. Simasız quldurlar partiyası. O partiyanın bir nümayəndəsi. Cəmil Həsənli, xahiş edirəm Cəmil Həsənli də studiyanı tərk etsin. Mənim vaxtımı xahiş edirəm. Cəmil Həsənli. Mənim vaxtımı versin sonra. Ay qardaş, nə axsaqqalıyım, mən millətin prezidentliyə namizədiyəm. Hörmətli televiziya tamaşaçıları, mən bir daha 88-ci maddəni, seçki məcəlləsinin 88-ci maddəsini xatırladıram. Kütləvi informasiya vasitələrində təşviqat zamanı sui-istifadə hallarına yol verilməsi bir mənalı olaraq qadağan edilir. Xahiş edirəm, hər bir prezidentin namizəddən seçki məcəlləsinin 88-ci maddəsinin tələblərinə rəyət etsinlər və indi isə qeydə alınmış prezidentliyə namizəd İlham Əliyevin səlahiyyət nümayəndəsi Əli Əhmədov. Buyurun. Sizin vaxtınız. Hörmətli televiziya tamaşaçıları. Mən dayandır vaxtımı. Dayandır vaxtımı. Niyə Əli Əhmədov şərəfini mənə yaratmırsan? Cəmil müəllim, siz ayrılmış ödəniş zəfir vaxtından istifadə etmisiniz. Bərabər danışmışsınız. Cəmil müəllim, siz öz sözlərim var. Cəmil Həsənli, növbəti dəfə sizin 6 dəqiqə ödəniş təşviqat vaxtında deyəcək sözlərinizi deyə bilərsiniz. Hazırda isə təşviqat siz bu vaxtdan siz lenti götürüb məhkəməyə müraciət edə bilərsiniz. Cəmil Həsənli, xahiş edirəm, siz efiri pozursunuz. Mənim kimi adama şərait yaratmırsan. Cəmil Həsənli. Cəmil Həsənli. Cəmil Həsənli. Bəli. Mən xahiş edirəm, siz bu cür sözlərə yol verməyəsiniz. Siz prezidentdən namizədsiniz. Ayrılmış vaxtınızdan da istifadə etmisiniz. Mən xahiş edirəm, siz nəzərə alasınız ki, iki həmkarınızın ödənişsiz təşviqatı qalıb və biz onların həmin vaxtını onlara ayırmalıyıq. Xahiş edirəm, şərait yaradırsınız ki, biz vaxt ayıraq. Cəmil Həsən. Dəqiqə yarımı biz verə bilmərik. Artıq 6 dəqiqə ödənişsiz təşviqat üçün ayrılmış vaxtdan istifadə olunub. Mən təkrar edirəm. Və bu 6 dəqiqə ödəniş zəfir vaxtı Mərkəzi Seçki Komissiyası tərəfindən müəyyənləşdirilir və biz də onu vermişik. Xahiş edirəm. Efir sertifikası gəlir. Mənim vaxtımı vermişsən Hafiz Hacıyevə. Burada şərait yaratmamışsan, mən sözümü deyim. O heç kim vermədi. O təbii prosesdə yarandı. Təbii qardaş, mənim vaxtımı versin də. Cəmil Həsənli, mübahisəli məqama Mərkəzi Seçki Komissiyası aydınlıq gətirəcək. Amma bir dəqiqə yarım deyildi. Doğrudan xahiş edirəm, studiyanı tərk edəsiniz. Xahiş edirəm. Onda dözümlü yanaşın, digər həmkarlarınız çıxışı davam etdirsin. Cəmil müəllim, xahiş edirəm. İmkan verməyəcəksiniz. Mənim haqqımı vermə söz
Mən öz haqqı uğrunda mübarizə aparan adamam. Mənim haqqım ya buradan məni zorla çıxartmalısınız, ya da mənim imkanım yetməyəcək. Mənim heç kəs mənim haqqımı yeyə bilməz. O cümlədən siz də. Qeydə alınmış prezidentliyə namizəd İlham Əliyevin səlahiyyət nümayəndəsi Əli Əhmədov. Buyurun. Əziz televiziya tamaşaçıları, hörmətli həmvətənlər, siz görürsünüzmü ki, prezidentliyə namizəd Cəmil Həsənli kimdir? Hansı sifətin sahibidir? Hansı ləyaqətin sahibidir? Hansı mənəviyyətin və əxlaqın sahibidir? Biz insanları mənəviyyətə dəvət edirik, əxlaqa dəvət edirik. Xaç edirəm, dayandırmayın vaxtını. Cəmil Həsənli, siz imkan verin, xahiş edirik, dəyərimi maqsadımızı yekunlaşdıraq. Siz hətta 6 dəqiqədən daha çox vaxtdan istifadə eləmişsiniz. Bunu nəzərə almağa çağırırıq sizi və qarşıda digər proqramlar var. Efirə, tamaşaçıya, efir setkasına hörmətlə yanaşaq, dəyərim masa iştirakçılarına hörmətlə yanaşaq. Xahiş edirəm. Nəzərə alasınız ki, Mərkəzi Seçki Komissiyası tərəfindən həll olacaq mübahisəli məsələ. Xahiş edirəm, nəzərə alasınız. Sırada prezidentliyə namizəd Araz Əlizadə. Sizsiniz, buyurun. Əziz bacılar və qardaşlar, biz buyuq. Hamı hafizi söyür. Hamı deyir ki, hafizin səviyyəsi yoxdur. Professor, bəs bunun səviyyəsi nə deyirsən? Hafizin səviyyəsi yoxdur, Cəmil Həsənliyə sataşır. Cəmil Həsənli bunu icad eləməyib ki, başladı prezidentin ailəsinə sataşmağa, təhqir etməyə. O, böyük səhv elədi, qələt elədi ki, Cəmil Həsənlinin qızı haqqında danışdı. Amma Cəmil Həsənli ondan da böyük qələt elədi ki, başladı ölkənin birinci xanımı, prezidentin uşaqları haqqında danışmağa. Biz mənəviyyatdan danışırıq. Deyirik ki, sosial, deməli, hökumət quraq. Biz deyirik ki, ədalət olsun. Baxın, bu bunun müxalifəti, bu da onların vaxtında hakimiyyətdə olmuş balıq naziri. Bunların xəmiri belə yoğurub. İstəyir bu elmlər doktoru olsun, istəyir professor olsun, istəyir elmlər namizədi olsun, istəyir docent olsun. Bunların məfkürəsi budur. Bunlar ədəb, adət, ənənə, milli mentalitet bilmirlər. Milli şuradlar. Deyin görüm, hansı milli şurada millət, milli sözündən gedə bilər ki, bu insanlarda milli mentalitet yoxdur. Belə olan halda mən sizə bir də deyirəm. Düşünün, baxın, görün kimə səs verirsiniz. Mənə səs verin. Araz Əlizadə, sizin təşviqatı üzrün ayrılmış efir vaxtı bitdi. Prezidentliyə namizəd İlham Əliyevin səlahiyyətli nümayəndəsi Əli Əhmədov. 25 saniyə vaxtı. Hörmətli televiziya tamaşaçıları, hesab edirəm ki, siz özünüz buradakı səhnəni gördünüz və düzgün qiymət verməyi bacaracaqsınız. Özünü aparmağı bacarmayan, ləyaqətini qoruya bilməyən, başqasına böhtan atmaqla ad qazanmağa, şöhrət qazanmağa çalışan bir insanın prezidentliyə namizəd olunmasını, qəbul olunmasını mən böyük təəssüf ilə qeyd eləmək istəyirəm. Çox təəssüf edirəm ki, Cəmil Həsənli kimi bir prezidentliyə namizəd qeydə alınıbdır. Əli Əhmədov, sizin də vaxtınız bitdi və beləliklə, hörmətli tamaşaçılar, bugün prezidentliyə qeydə alınmış namizədlərin təşviqatı üçün dəyərli masada müəyyən mübahisələrə baxmayaraq namizədlərin hər biri ödənişsiz təşviqat üçün ayrılan vaxtından tamamilə istifadə edib və mən tamaşaçılarımızla sağlaşıram. Növbəti verilişdə görüşmək ümidi ilə. Salamat qalın.